Salam. Hal-hazırda sizə lampaların ardıcı və paralel birləşməsindəki fərqi göstərəcəyik. İki lampalı, biri 150 wattlıq, digəri 60 wattlıq. Hal-hazırda sxem 2-dəki, sağdakı sxemdə uyğun birləşib. Paralel birləşmədə hazırda cəriyə mənbəyini qoşaq. Yəni, hər bir lampa öz gücünü göstərir. Daha parlaq yanır, daha zəif yanır. Dayanacaq. İndi isə ardıcı birləşməyə keçirəm. Ardıcı birləşmədə lampaları toxuna ayırıb bir-birinə qoşuram. Yəni, hər birini bir-birinə birləşdirirəm belə. Bu, sxem birə keçdi, ardıcı birləşməyə keçdi, birləşdirək. İndi ardıcı birləşmədir. Gücü 150 wattlıq lampa çox zəif yanır. Digər lampada əvvəlcindən zəif yanır. Amma 60 wattlıq lampa 150 wattlıq lampaya nisbətən daha parlaq yanır.